Qarabağ ermənilərə Azərbaycan Ermənistan liderlərinin Moldova görüşünə ümid bəsləmirlər. İyunun 1-də Moldovada bu görüş Avropa İttifaqı Şurasının prezidenti Charles Michel, Fransa prezidenti Emmanuel Macron və Almanya kansleri Olaf Scholz'un iştirakı ilə keçirilib. Xankəndi sakini Qayani Arstamyan deyir ki, artıq onun nə qərbdən, nə də şərqdən heç bir gözləntisi yoxdur. ABŞ Dövlət Departamentinin sözçüsü Matthew Miller'in Azərbaycan Prezidenti İlham Əliyevin Qarabağ erməniləri ilə bağlı bəyanatını alqışlaması isə onu əməlli başlı qəzəbləndirib. Dırnaqarası rəhbərliyin aqibəti necə olacaq? Onlara amnistiya düşürmü, düşmürmü? İlham Əliyev mayın 28-də Lasında bildirib ki, Qarabağdakı separatçı parlament və hökumət buraxılacağı halda Azərbaycan Qarabağ ermənilərinə güzəştə gedə bilər. Azərbaycan tərəfi yox, biz düşünməliyik ki, onlara amnistiya verək ya yox. Əgər ABŞ özünü dünyada demokratiyanın lideri kimi təqdim edirsə, onda qoy nə danışdığını düşünsün. Qarabağdakı separatçı rejimin deputatları da Moldova görüşündə sülhlə bağlı hansısa irəliləyiş olacağına ümid eləmirlər. Onların sözlərinə görə tərəflərin Qarabağ münaqişəsinin həlli və sərhədlərin müəyyən edilməsi ilə bağlı məsələlərdə mövqeyləri hələ ki çox uzaqdır. Özünü separatçı rejimin deputatı adlandıran Artur Arutunyanın iddiasına görə Azərbaycan Prezidenti İlham Əliyevin son bəyanatları onun sülhdə maraqlı olmadığını göstərir. O da ABŞ-ın Əliyevin güzəş ideyasını alqışlamasını qəbul edilməz sayır. Sülh danışıqlarında faktiki vasitəçi olan bir ölkənin bunu rəsmən bəyan etməsi qınaq doğurur. Burada cinayətkar yoxdur. İnsan öz hüquq və azadlığı uğrunda mübarizə aparırsa, o cinayətkar deyil. Qarabağdakı separatçı parlamentin müxalifətdə olan üzvü David Qalıstyan da Moldova görüşündən heç nə gözləmir. Deyir ki, hardakı Nikol Paşinyan var, Qarabağ məsələsində bir addım geriyə gedirik. Hər dəfə bu cür görüşlərdən sonra bizdə böhran daha da dərinləşir. Bu, vasitəçi ölkələrlə yox, ermənilərin maraqlarını təmsil edən, amma onun maraqlarını dəstəkləməyən və təbliğ etmək iqtidarında olmayan şəxslə bağlıdır. Onlara bir də deyirəm ki, sizin kitabınız bağlandı, Miyatsum kitabı bağlandı. Qeyd edək ki, Azərbaycan Prezidenti bu günlərdə Laçında bir daha bəyan eləyib ki, separatçılığın kitabı artıq bağlandı. Qarabağ ermənilərinin müstəqillik xulyası statusunu dalınca getdi. İlham Əliyev bir daha qeyd edib ki, Qarabağ erməniləri Azərbaycan vətəndaşlardır və bu ölkənin qanunları çərçivəsində yaşamalı. Bu ölkənin loyal və normal vətəndaşları olmalı və oradakı bütün dırnaqarası qurumlar buraxılmalıdır. Bu yeganə yoldur. Azərbaycan 44 günlük müharibədən sonra 30 ilə yaxın erməni qüvvələrinin işğalında olan torpaqlarının bir hissəsini azad edib. Amma hələ ki, tərəflər arasında yekun sülh müqaviləsi imzalanmayıb, sərhədlər delimitasiya edilməyib.